Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzində iyulun 24-də təlim məşq uçuşları zamanı Xəzər dənizi üzərində qəzaya uğramış Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsinin pilotu Polkovnik Leytinant Rəşad Atakişiyevlə vida mərasimi keçilib. Vida mərasimində mərhum pilotun yaxınları, zabit yoldaşları, komandanlıq, ictimaiyyət nümayəndələri iştirak edib. Vida mərasimindən sonra pilot 2-ci fəxri xiyabanda dəfn edilib. Allah canınızı sağ olsun, çok sağ olun. Sağ olun, sağ olun. Allah ölenlerine vermesin. Sağ olun. Bugün qürur verici bir gündəndir insanın. Ona görə sizin 2-3 cümlədə olsa fikirlərinizi ifadə edirsiniz. Şəhid olursunuz. Ağır günlər keçirdik günlər ərzində. Onun məğrurluğu, şücaətliyi bizə güvən verirdi ki, Rəşad sağ-salamat evinə, övladlarının yanına qayıdacaq. Çox təəssüf edirik ki, bu arzumuz, bu xəyallarımız baş tutmadı. Mərd, vətənini sevən, gözəl qəlbli, təmiz pakin hisslərlə yaşayan bir insan idi mənim həyat yoldaşım. Bu iki gül balası da onun adını layiqınca davam etdirəcək və ölkəmizə layiqlı vətənpərvər bir övlad kimi yetişəcəklər. Təşəkkür edirəm. Başınız sağ olsun. 28 gün tapılmazsa nə deyə bilərsiniz? 28 gündən sonra tapıldı. Yəni, axtarış xilas etmə qruplarının doğrudan da gərgin əməyinin və zəhmətin şahidi olduq. Hava şəraiti məhz bu günlərdə onun tapılmasına şərait yaratdı. Onlara da öz minnətdarımızı bildiririk. Sağ olun. Adınız soyadınızı deyəcək. Könül Hüseyin olun. Təşəkkür edirik. Başqa sağ olsun. Bir qədər zədələndiyinə görə onlar özləri ilə qara qutunun qabını gətirəcəklər və qara qutunun içərisi yeni qutuya keçir, köçürülməklə həmin qutunu məncə problem olmadan oxumaq mümkün olacaqdır. Rusiya variantını mənim kimi Azərbaycanın siyasi rəhbərliyi də məncə istisna edir. Sənki bayrağınla məsul yaşa. Sənki bayrağınla məsul yaşar. Minlərlə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əsgərlərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban. Sənə min bir məhəbbət, sinəmdə tutmuş mükan. Sizin 2-3 cümlədə olsa fikirlərinizi ifadə edirsiniz. Şəhid olursunuz. Ağır günlər keçirdik günlər ərzində. Onun məğrurluğu, şücaətliyi bizə güvən verirdi ki, Rəşad sağ-salamat evinə, övladlarının yanına qayıdacaq.
Çox təəssüf edirik ki, bu arzumuz, bu xəyallarımız baş tutmadı. Mərd, vətənini sevən, gözəl qəlbli, təmiz pakin hisslərlə yaşayan bir insan idi mənim həyat yoldaşım. Bu iki gül balası da onun adını layiqınca davam etdirəcək və ölkəmizə layiqli vətənpərvər bir övlad kimi yetişəcəklər. Təşəkkür edirəm. Başınız sağ olsun. 28 gün tapılmaz sənin nəsibətini sən. Nə deyə bilərsiniz? 28 gündən sonra tapıldı. Yəni, axtarış xilas etmə qruplarının doğrudan da gərgin əməyinin və zəhmətin şahidi olduq. Hava şəraiti məhz bu günlərdə onun tapılmasına şərait yaratdı. Onlara da öz minnətdarımızı bildiririk. Avqustun 21-də Müdafiə Nazirliyinin təlim-tədris mərkəzində Azərbaycan Hərbi Hava Qüvvələrinin qırıcı təyyarəsinin pilotu Rəşad Atakişiyevlə vida mərasimi keçirilib. Mərasimdə Müdafiə Naziri, Fövqəladə Hallar Naziri, Dövlət Sərhəd Xidmətinin rəhbəri, Prezidentin Təhlükəsizlik Məsələləri üzrə köməkçisi, Hərbi Hava Qüvvələrinin komandanı və başqa şəxslər iştirak ediblər. Pilot 2-ci fəxri xiyabanda torpağa tapşırılıb. Azərbaycan Hərbi Hava Qüvvələrinin iyulun 24-də qəzaya uğramış MiG-29 təyyarəsinin qara qutusu Azərbaycanda tədqiq ediləcək. Bu barədə həlak olan pilotun qaynatası keçmiş dövlət müşaviri Qabil Hüseynli bildirib. Onun sözlərinə görə Azərbaycanda bu cür tədqiqatlar üçün laboratoriya yaradılıb. Hüseynli qeyd edib ki, qara qutunun üst tərəfi zədələnib. Avqustun 21-də Şəhidlər Xiyabanı ərazisində keçən ilin iyul ayında Gəncədə baş vermiş hadisələrə görə həbs edilən və hazırda məhkəmə prosesləri gedən şəxslərin valideynlərə etiraz aksiyası və Prezident Administrasiyasına yürüş keçirməyə cəhd ediblər. Etiraz edənlər əllərində ya oğlumu azad et, ya da məni tut sözləri yazılmış plakatlar tutaraq uşaqlarının heç bir günahı olmadan həbs olunmasını vurğulayıblar. Aksiya iştirakçıları bildirib ki, səlahiyyətli orqanların nümayəndələri onlara narahat olmamağı, hər şeyin yaxşı olacağını desələr də, 13 aydır onlar Bakının küçələrində çarəsiz qalıblar. Aksiyaçılar ölkə prezidentindən həmin məmurlar barəsində ciddi tədbir görməyini xahiş ediblər və Gəncə işində ədalətin bərqərar olmasını tələb ediblər. Mən sənə bir fürsət verdim ki, bəlkə sən bir tərəfə gələsən, haqqı ədalətin tərəfində duraq, bizi müdafiə eləyəsən, bəlkə xalq sağ verdiyi adın üstündən götürüb özünə rəğbət qazanasan xalqın içində. Amma sən bu çıxışınla daha da adın üstünə ad gətirdin. Ayıb olsun Samir Şahim. Sən, mən bilirəm, səni örgədi olaraq saldılar, səni təlimatlandırdılar, sənə materiallar verdilər. O materiallara gəlincə mənim evladım, həmçində digərləri, istintaq devrində bizim vəkillərimizə icazə verdilər, vermirdilər müdaxilə eləsinlər. Bir dənə iş materiallarından qoymurdular, tanış olsunlar. İndi nə yaxşı səni bir belə materiallarla təmin edib ortaya salıblar, örgədir salıblar. Məgər sən də indi ittihamçı olubsan, onda Zakir Qaralov, əgər sizin qardırobunuzda varsa da ona bir dənə o müstəntiqin, prokurorun formasını giydirin, çıxardın ortaya. Azərbaycan Xalq Cəbhəsi Partiyasının iki gənc fəalı Səhlədar İskəndərli və Vilayət Məmmədov avqustun 20-sində inzibati qaydada həbs edilib. Məlumatı partiyanın Gənclər Komitəsinin sədri Emin Səlim yayıb. Onun sözlərinə görə Vilayət Məmmədov elə həmin gün 30 gün inzibati həbsə məhkum edilib. Amma Vilayət Məmmədovun konkret olaraq nədə ittiham olunduğunu bilmirlər. Güman olunur ki, onun həbsi Facebookdakı yazıları ilə bağlıdır. Çünki saxlanıldıqdan sonra fəalın bir sıra nəşirləri silinib. Səhlədar İskəndərliyə gəlincə o 60 günlük həbs edilib. Onun da nədə ittiham olunduğu aydın deyil. Emin Səlim deyir ki, Səhlədar İskəndərlinin həbsi avqustun 19-da Bakının mərkəzində tək başına keçirdiyi etiraz aksiyası ilə bağlıdır. Hər iki fəalın həbsindən şikayət veriləcək. Daxili İşlər Nazirliyindən fəalların həbsi ilə bağlı şərh almaq mümkün olmuyor. Siyasi məhbusların hamısına birbaşa olaraq azadlıq tələb edirəm. Onların şərhlənərək həbs olunmasına qəti şəkildə etiraz edirəm. Avqustun 21-də Bakı Apellyasiya Məhkəməsində hakim Rizvan Səfərovun sədrliyi ilə istintaq təcridxanasında acılıq edən Reallıq İnfo saytının redaktoru İkram Rəhimovun işi üzrə iclas keçirilib. İclasın əvvəlində Rəhimov deyib ki, avqustun 7-sində hazırlıq iclasında məhkəmə müdafiə tərəfin təkrar məhkəmə istintaqı haqqında vəsadətini təmin etməyib. Rəhimovun zərər çəkmişlə danışığının audio yazısının təkrar ekspertizası haqqında vəsadət də təmin olunmayıb. Onun sözlərinə görə bütün bu materiallar saxtalaşdırılıb. Bu səbəbdən Rəhimov qanunsuz cinayət təqibinə son qoyulması tələbi ilə avqustun 7-sindən acılığa başlayıb. Məhkəməyə etibar etmədiyini bildirən Rəhimov hakimiyyətinə etiraz edib. Bununla əlaqədar məhkəmə iclası avqustun 28-nə qədər təxirə salınıb. Hakim Rizvan Səfərovun sədrliyi ilə baxılırdı məhkəmə iclasına.
Və biz avqust ayının 7-sində vəsadətlər qaldırmışdıq. Vəsadətlərimiz ondan ibarət idi ki, birinci instansiya məhkəməsində də şahidlər və zərərçəkənlər gəlib bildirmişdilər ki, məhkəmədə ki, Kiram Rəhimov ümumiyyətlə onlardan pul tələb eləməyib, hədə qorxu gəlməyibdir onlara. Hətta bir neçə zərərçəkmiş ümumiyyətlə Kiram Rəhimov tanımadığını, onun saytının belə adını bilmədiyini bildirmişdi. Ancaq buna baxmayaraq, hökum İttiham haqqından copy-paste edilmişdi, ittiham haqqında olduğu kimi idi, məhkəmədə baş verənlər həqiqət əks etdirmirdi. Biz 7 avqust 2019-cu tarixli ilkin baxış iclasında vəsadət qaldırdıq ki, qismən məhkəmə istintaqı aparılsın. Saxtalaşdırılmış audio yazılar ekspertizaya təqdim olunsun və sübut olunacaq ki, həmin audio yazılar montaj olunubdur. Eyni zamanda da tələb elədik ki, şahidlər və zərərçəkmiş şəxslər yenidən dindirilsin. Ona görə ki, məhkəmə iclas protokolları və hökm saxtalaşdırılıbdır. Məhkəmə bizim bu vəsadətimizi təmin eləmədi və həmin gündən etibarən İkram Rəhimov bildirdi ki, etiraz əlaməti olaraq azlıq səs keçirdi. Bu gün də davam edirdi və səhhəti yaxşı görünmürdü onun. Məhkəmədə İkram Rəhimovun özünü gətirmişdilər və səfirliklərdən də nümayəndələr gəlib iştirak edirdi.